istirahətini bitirdinsə, dur. Artıq salamlaşmaq lazımdır. Aa, səhər başlamırıq. Keçək-keçək. Elə indi başlayırıq. Gəziləcək yerlərdə siyahlamışam. Bəs olmaz ki, səhər başlayaq. Yox, olmaz. Hətta gecikirsən artıq. Birazdan gün batacaq. Mən bu mənzərəni seyr eləmək istirdim axı. Sabah da gün batacaq. Sabah seyr eləyərsən. 24 saatim başlayır. Salamlaş artıq. Yaxşı. Hər vaxtınız xeyir, hər birinizi xoş gördük. İctimai televiziyanın efirində yenidən bir şəhər və 24 saat izləyirsiniz. Bugün Serbiyanın paytaxtı Belqraddayıq. Bəli, mənim üçün də bu saatdə salamlaşmaq çox qəribədir. Amma ki, biz şəhərə bu vaxt çatmışıq. Və şəhəri gəzmək lazımdır. Bu elə bil ki, mənim ilk tapşırığım oldu. Olar ki, bunu tapşırıqların arasından çıxasan? Yox, Nərmin. Təbii ki, olmaz. Narahat olma. Lazımı qədər tapşırıq var. Elə indidən gəzməyə başla ki, şəhəri yaxşı tanıdasan. Yaxşı, bəs onun tapşırıqları nədir? Deməli, Tesla muzeyini, İllüziya muzeyini gəzmək, Lule və Sava çaylarının birləşdiyi yeri görmək, Müqəddəs Sava kilsəsinə getmək, bir də ki, buradakı məşhur parfüm ateliyesi ilə tanış olmaq. Əla, mən hazıram. Belə başa düşürəm ki, Belqradın gecə gəzintisinə çıxacaq. Başlayaq. Ağ şəhər mənasını verən Belqrad, Serbiyanın paytaxtı və ən böyük şəhəridir. Dunay çayının Sava çayı ilə və Pannonayn düzənliyinin Balkanlarla qovuşduğu yerdə yerləşir. Deyirlər ki, Belqrad tarixin orta əsrlərlə və yenidən müasir dövrlə birləşdiyi bir şəhərdir. Acımasız keçmişindən və kommunizmin dağılmasından sonra inkişaf edən Belqrad, indi Cənub-Şərqi Avropanın ən qabaqcıl turizm mərkəzlərindən birinə çevrilir. Zəngin mədəniyyət, səsküylü gecə həyatı və rahat Aralıq dənizi tempi ilə bunun səbəbini anlamaq çətin deyil. 1,7 milyondan çox əhalisi olan Belqradda müxtəlif memarlıq üslublarına rast gəlinir. Onun 21-ci əsrdə Cənub-Şərqi Avropanın aparıcı mərkəzi kimi yenidən dirçəlməsi şəhəri mütləq görülməli yer halına gətirir. Bu tərifi də eşidən kimi, elə Balkanlar səfərimizdə marşrutumuzu Belqradla davam etdirmək qərarına gəldik. Beləliklə, mən bir günə Belqradı gəzirəm. Siz isə indidən bu şəhərə səyahət planlarınızı qurmağa başlayın. Dedilər, ən gözəl, dadlı dəniz məhsullarını tapa biləcəyiniz restoranlar şəhərin məhz bu hissəsindədir. Sava çayının sahili boyunca uzanan kafe, bar, restoranlar, bir sözlə fərqli əyləncə məkanlarının yerləşdiyi yerə insanlar istirahət üçün üst tuturlar. Xatırladaq ki, burada qiymətlər şəhərin digər yerlərinə nisbətən daha yuxarıdır.
qapılarını turistlərə açan, elə qonaqları tərəfindən yetəri qədər də sevilən şəhər onları məmnun etməyə həmişə hazırdır. Bax elə yolda gəzərkən eşidəcəyiniz küçə musiqiçiləri, insanları əyləndirməyə çalışan sehirbazlar, küçə yeməkləri, səsküylü və canlı musiqiləri olan restoranlar da bunun bariz nümunəsidir. Gövradın gecə həyatını gördük. Yetəri qədər maraqlıydı məncə. Amma mənə maraqlıdır ki, səhər şəhər necə görsənəcək. İndi çox yorğunam. İcazənizlə istirahat edeyim. Sabah görüşək. Çevirdim. Deməli, 1 avro 117 dinara bərabərdir. Hələ ki, məncə bugünü bəs eləyir. Belqrad tarixən əvvəlki şəhərin qalıqları üzərində dayanır. Belqradın köhnə şəhərində Roma dövründən çoxlu qalıqlar var. İlk şəhər məskəni eramızdan əvvəl 3-cü əsrdə keltlər tərəfindən salınmışdı. Bu, ən azı 7000 ildir burada dayanmadan qalan yaşayış məntəqələri ilə Avropanın ən qədim şəhərlərindən biridir. Elə Belqradda bir çox memarlıq 2-ci Dünya müharibəsindən sonrakı dövrdə meydana gəldi. Lakin Osmanlı üslublu yaşayış evləri, neoklassizm, barokko və Art Nouveau üslubunu da tapa bilərsiniz. Bax, indi elə bir yerə gedirik ki, bu yer memarlığına görə öz sözünü deyir. Və hələ də tikintisi davam etməkdədir. Belqraddakı ən çox ziyarət edilən yerlərdən biri də məhz Müqəddəs Sava kilsəsidir. 1935-ci ildə tikintisinə başlanılmışdı və tikintiyə başlanılarkən hətta deyilmişdi ki, Balkanlardakı en növdə olan ən böyük kilsə olacaq. Ancaq baş verən müharibə, siyasi məsələlər kilsənin tikintisini günümüzə qədər belə uzatmışdı. Hətta 2-ci Dünya müharibəsi illərində kilsə tamamilə dağıdılmış, sonradan yenidən tikilmişdi və belə görünüşünə baxdıqda Ayasofyanı çox xatırladır. Əgər icazə versələr, içərisində sizə göstərəcəyik. Thank you.
sanki məbəd hekayəsi ilə Barcelona'nın məşhur natamam Sagrada Familia ilə rəqabət aparır. Təsəvvür eləyin, məbədin işi 100 ildən artıqdır ki, davam eləyir. Binanın interyeri isə doğrudan da heyrətamizdir. Planlara mozaika, divar rəsimləri və daş relieflərin rəngarəng kombinasiyası daxildir. Divarlarda 17.000 kvadrat metrlik mozaika işi var. Binanın tikintisinin isə 21-ci əsrin ortalarından sonra bitəcəyi gözlənilir. Üst tuturuq Belqrada gələn turistlərin mütləq görməyə getdikləri məkana. Nikola Tesla Muzeyi bugün istənilən meyarlara görə Serbiyada və dünyada bənzəri olmayan elmi və mədəni qurumdur. Bu, Nikola Tesla'nın orijinal və şəxsi irsini qoruyan yeganə muzey sayılır. Burada 160 mindən çox orijinal sənəd, 2000-dən çox kitab və dövri nəşirlər, 1200-dən çox tarixi və texniki eksponat, orijinal texniki əşyaların, alətlərin və cihazların 1500-dən çox fotoşəkli və şüşə fotoqrafiya lövhələri, 1000-dən çox plan və çertyoj var. Ancaq adını eşidəndə necə həyəcanla bura gəlməyi gözləyirsənsə, içini gəzərkən o həyəcandan əsər əlamət qalmır. Qrup turunda ümumi məlumatlar, təcrübələr və ümumi gəzinti. Bilmirəm, bəlkə də Tesla'nın bugün dünyaya verdiyi kəşflərinin qarşılığında daha heyrətamiz bir yer gözlədiyimdəndimi, ya da çox mu Hollywood filmi izləmişəm, hər halda. Burada gəzintimiz çox da uzun çəkmədi. Axtarırsan. İnternetə bağlamağa çalışıram ki, yerimizi tapım xəritədə. Çünki Saba Parfümeriya ateliyesini axtarıram. Və xəritədə göstərir ki, bu küçədəyik. Bəli, bu ateliyədə nəinki həm parfümlərin satışı olur, həm də orada fərqli qarışımlar hazırlayırlar, fərqli parfümlər hazırlayırlar. Hətta deyilənə görə elə bir qoxu nümunəsi yoxdur ki, orada olmasın. Və tapşırıqda da istənilib ki, mən orada xüsusi qarışım hazırlayım. Amma əvvəlcə bir yer tapmalıyam. Hello. Hello. How are you? Fine. Thank you. Oh. Welcome. My name is Namin. Someone said that you're making great perfumes here. Story says, yeah. Spoil it. Yeah, so, and I have to make something new, something interesting. Well, actually, in our store, you can get all the stuff that we are producing. Mm-hmm. Our store is very old one, and we are here from 1954. Wow. But my family does this job from 1941, actually. Wow. I'm a fourth generation. Wow, great. The present owner is my father, the older gentleman, and I'm his son. I'm working here with my wife. Which one is your, favorite one? It's a difficult thing to say, and usually people ask us what's the most favorite by the customers, but we always say no, as many customers as we have, somebody likes this, somebody likes that. So our first question is, what you prefer? What I prefer? Yes. It's the question for me. Yes, it's a question. I want something fresh. I don't know. Fresh, lemony fresh and or florally fresh? Florally fresh. That everyone, I don't know, remember me. Okay. Yeah. Okay.
please. Yeah. And don't smell it right away, because just the magic. Still not. I can't feel it. Yes, of course you can. Oh my but, God. The question is this the real face of a fragrance? Oh. So you have to wait. It's a different one, right? It's a different one, yes. So I'm choosing the different spot. Aha. Farklı hisselere vururuk etirleri ve sonra seçeceğim hangisini istiyorum ve bir o dakika kokmak lazım değil, gözlemek lazımdı. Bu arada burada da harita var ki haralara vurmak lazımdı. Okay. Demeli hisselere vurandan sonra parfümleri, kodları yazırıq. Bu benim için hazırlanılan haritadır. Haritada parfümlerin kodunu yazırıq ki, mən qoxlayanda qarışdırmayım hansını hara vurmuşduq. Now, it is a good time to start and see what's your first impression. Vaxtıdır ki, mən hal-hazırda qoxlayım. Yes. Wow! Çox belə yeni çiçək qoxusu gəlir. I'm gonna take small one because of my luggage. Okay, so it's two small ones. Perfume. Yeah, it's the perfume, okay. Yes. Sözüm izleyicilerimizədir. Bu parfümü bizdən hədiyə qazanmaq üçün indi aşağıda göstərilən Instagram səhifəmizə keçin. Ünvanladığımız suala ilk və tez doğru cavab verməyə çalışın. Hər birinizə uğurlar. Feel nice when you walk out from our store. Oh, thank you. Thank you. Perfect. Müzeyindeyim. Bu benim biletimdir. İçeride çekilişe icazə vermirlər. Telefonla içeri keçeceğim. Sizin için bir şeyler çekmeye çalışacağım. Varşavadakı verilişimizi izləmişdinizsə, eyni adlı muzeyə orada da getmişdik. Amma tək adıyla yox, demək olar ki, içərisindəki təcrübə əşyaları eksponatlarla da tam olaraq eynidir. Bəlkə də şəhəri kəşfə çıxan bir turist üçün çox da maraqlı olmaya bilər. Ancaq şəhərin az yaşlı sakinləri bu məkanda vaxt keçirməkdən olduqca zövq alır və yeni şeylər öyrənirlər. Bayaq şəhərin memarlığından danışdıq. Tarixinə nəzər saldıqda isə onu deyə bilərik ki, Belqrad sözün əsl mənasında müharibələrdən keçib. 115 müharibədə döyüşmüş və hətta tarix ərzində 44 dəfədən çox məhv edildiyi, yenidən qurulduğu üçün Ağ Feniks ləqəbini almışdı.
İki çayın qovşağında taktiki yerləşməsinə görə şəhər özünü Qərbi və Şərqi Avropanın qovşağında tapıb. Keltlər, Romalılar, Qotlar, Hunlar, Osmanlılar tərəfindən fəth edilmiş. Daha sonra Osmanlı və Avstriya-Macaristan imperiyaları tərəfindən işğal edilmişdi. Hətta 20-ci əsrdə Belqrad bir neçə dəfə bombalanıb. Baş verənləri xatırlatmaq üçün bugün şəhərdə NATO bombardmanlarının xarabalıqları hələ də var. Belqrad 1918-ci ildə krallıq kimi fəaliyyətə başladığı andan, İkinci Dünya müharibəsindən sonraki sosializm dövründə Yugoslaviyanın paytaxtı olub. Tarixdən çox danışdıq. Elə indi yolumuzu buranın ən tarixi və görülməli yerlərindən birindən salacağıq. Belqrad qalasından. Nəhayət ki, gəlib ən hündür nöqtəyə çatdım və burada hər iki çayın birləşdiyi yeri görmək mümkündür. Dunav çayı ilə Sava çayının. Və desəniz ki, Belqradda gün batışını izləmək üçün ən gözəl yer haradır? Mütləq sizə buranı məsləhət görərəm. Aranızda romantiklər varsa, Belqrada gələndə şəhər mənzərəsindən zövq almaq üçün və gün batışından zövq almaq üçün mütləq bura gəlin. Belqrad qalası Sava çayının Dunay çayına qovuşduğu yerə baxan təpədə yerləşir. Romalılar bu yerdə ilk olaraq öz dillərində Kastr adlandırdıqları qala tikdilər. Əsrlər boyu davam edən mühasirələr, döyüşlər və işğallar zamanı qala dəfələrlə yerlə yeksan edilib, yenidən qurulub. O, 18-ci əsrin sonlarında indiki formasını aldı. Lakin yenə də sonrakı müharibələr zamanı, demək olar ki, binaları yerlə yeksan edildi, illər sonra yenidən tikildi. Belqrad qalası yuxarı şəhər, aşağı şəhər və Kalemaqdan parkından ibarətdir. Kalemaqdan parkı hələ 19-cu əsrin sonlarında irəliləyən düşməni maneəsiz görmək üçün əsrlər boyu təmizlənmiş qalanın qarşısındakı yaylaqda yaradılmışdı. Park çoxlu kölgəli skamyalar, təsadüfi heykəllər, sənət pavilyonu, zoopark, əyləncə parkı, suvenir satıcıları ilə məşhurdur. Bu, şahmatçıların, dələlərin və aşiq cütlüklərin sevimli məskənidir. Bugün Belqrad sakinləri İstirahətlərinin çox hissəsini burada keçirməkdən zövq alır. Bir çox yerlərində olmağı çatdırsaq da, bu şəhər dəqiq 24 saata gəziləcək bir şəhər deyil. Əyləncə məkanları, rəngli, köhnə küçələri, qəsri, çay sahili, bulvarı və daha görmədiyimiz bir çox yeri ilə insanı heyran qoymağı bacarır. Yəni, əsl turist şəhəri. Bol gəzmək planınız olsa, bura yaz, yay aylarında gəlmək məsləhətdir. Əmin olun ki, burada zövqünüzü oxşayan restoran, gəzəcəyiniz məkanları dəqiq tapacaqsınız. Axı, öncədən vurgulamışdım, bu şəhər turisti çox sevir. Belqrad bu xüsusiyyətləri ilə verilişimizin sevilən şəhərləri siyahısına daxil edildi. Hələ də səfər etməmişsinizsə, siz də səyahət planınızda bu şəhərə yer ayırın. Hə, indi də görək Belqrad haqda ümumi fikirlərin nədir? Bu şəhər haqqında onu deyə bilərəm ki, əslində bura bir günə gəziləcək yer deyil. Əgər bura səfər eləməyi planlayırsınızsa, mütləq ən azından 2-3 gün düşünməlisiniz. Amma onu deyə bilərəm ki, gəzdiyiniz hər yerdən zövq alacaqsınız. Bax, bu mövzuda tamamən səndən razıyam. Hətta əminəm ki, gəzib görmədiyimiz nə qədər yer qaldı. Artıq yavaş-yavaş sona yaxınlaşırıq. Biraz yorğun ola bilərəm, amma növbəti şəhər üçün də yetər qədər enerji var. İndilik isə sağollaşmaq vaxtıdır. Biz yollanırıq başqa şəhərə. Siz isə bizi izləməyi unutmayın. Buradaca tam sağollaşmaq istəmirəm. Gələn həftə başqa bir şəhərdə görüşərik. Hələlik! Hələlik!